Rusiyanın yeni nüvə doktrinası əslində Rusiya-Ukrayna müharibəsində Moskvanın mövcud doktrinasının qərbi çəkindirmədiyi düşüncəsinin nəticəsidir. Yəni, mövcud nüvə doktrinası qərbin Ukraynaya günbəgün artan yardımının qarşısını almadığı, Moskvanın heç vaxt bu silahdan istifadə etməyəcəyinə dair düşüncəsinin formalaşdığına görə dəyişdirildi. Aydındır ki, Rusiyanın nüvə arsenalından istifadə qaydası qərbi çəkindirməyə kifayət etmir. Bu sözləri Axara Türkiyəli hərbi ekspert Ünal Atabəy Rusiyanın nüvə doktrinasını dəyişdirməsini şərh edərkən deyib. O, Rusiyanın daha qərarlı bir duruş sərgiləməsi, maraqlarını diktə etməsi üçün belə bir variantı əl atmasının gözlənilən olduğunu bildirib. Yeni nüvə doktrinasında əsas diqqət çəkən məqamlardan biri odur ki, nüvə silahına malik olmayan dövlət bu silaha sahib bir dövlətin dəstəyi ilə Rusiyaya hücum edərsə, bu ortaq hücum kimi dəyərləndiriləcək. Məqsəd ABŞ başda olmaqla Ukraynaya dəstək verən qərb dünyasına göz dağı vermək. Onlar atacağı addımlardan çəkindirməkdir. Nüvə doktrinasına yenidən baxılması adı açıqlanmayan müharibənin Rusiya ilə NATO arasında gedən savaşın sərhədlərinin pozulacağı halında ciddi nəticəsi olacağını işarə edir. Doktrinanın dəyişdirilməsi ilə Kreml istənilən hava hücumuna nüvə silahı ilə cavab verilə biləcəyini bəyan edərək, qərbi uzaq mənzilli hücumlara icazə verməkdən çəkindirməyə çalışır. Bir sözlə, Rusiya yeni qərarı ilə qərbin Ukraynaya daha güclü dəstək verməsinin qarşısını almaq niyyətindədir. O bildirib ki, Rusiyanın nüvə doktrinasını dəyişməsi qərbi ciddi anlamda addımlarından çəkindirə bilər. Təbii ki, bu Ukraynanın Rusiyanın daxili ərazilərinə hücumuna qarşı tutacağı mövqeydən asılıdır. Qərb ölkələri bu məqamda Rusiyanı yoxlayacaq addımlar ataraq Moskvanın əks reaksiyasına uyğun hərəkət edəcək. Rusiya yeni qərarının arxasında qətiyyətlə durub praktiki olaraq da tətbiq edəsə hədəfinə nail olacaq. Eyni zamanda düşünürəm ki, qərb indiki mərhələdə Ukrayna sərhədinə göndərdiyi silah sistemlərini məhdudlaşdıracaq. Qeyd edək ki, Rusiya nüvə doktrinasını dəyişəcəyini elan edib.